Salam əleyküm, hər vaxtınız xeyir olsun. Bu mesajı 1000 dənə adama göndərin. Sabah güclü külək deyir, bir dənə şifer qalmayacaq. Balkonlar uçacaq, dənizdə ləpə 40 metrə, 50 metrə. Hələ adamlar da uçacaq. Hə, göydə fırlanacaqlar, olmaz ya bayra çıxmaq. Məktəblər, bağçalar, işlər yoxdur. Bu səsi hamıya göndərin, 1000 nəfərə göndərin, xeyir taparsınız. Həri, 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 sabah çıxmıyor. Məktəb də yoxdur. Yoxdur. Dərs də yoxdur. Yoxdur. Öl ilə. Hey. Özün...